Salam, kanalıma hoş geldiniz. Hamı sual verirdi ki, nə vaxt ev turu gəlir? Mən də istədim ki, sizə ev turu çəkəm. Buranı sizə çəkmişdim, yəni istəsəz kanalımda videolar da var. C-hiz 1, C-hiz 2 hissələrində olmalıdır. Buranı sizə çəkmirəm. Çünki burada hər şey göstərmişəm, qablarımı olsun. Size göstermişim. Bu gördüğünüz masamdır. Masamı bu tərəfdədir. Burada isə qab qaşıqlarımdır. Rahat olması üçün belə eləmişik. Bu isə dekorumuzdur, belə deyim. Bu otaq iki otaqdır. Həm uşaq otağı var, həm də başqa bir otaq var. Bura isə bizim otaqdır. Bu saatımdır, size göstereyim. Maraqlı olanlar için baxa bilərsiniz. Bu isə televizor və divan olan hissədir. Yəni burada oturub televizora baxmaq üçün televizorumu bura qoymuşam. Gördüyünüz kimi divanlardır burada. Yəni bu da bu qonaq otağının içərisindədir. Bu ramkamdır. Dizaynı daha çox sevdiyim üçün sevirəm belə fərqli şeyləri. Burada iki dənə divan var, iki dənə də kreslo rahat olması üçün. Bu televizorumdur. Gördüyünüz kimi kanalımdır. Çırağım isə eynidir. Orada başdakından, yəni böyükdür. Gördüyünüz kimi bəzəyimizsə göstərim. Belə bir şeydir. Bu qədər. Son paylaşımlarım gəlibdir. İndi isə sizə göstərmək istəyirəm. Burada nə var? Bura isə nə yığmışam? Burası qətələrimi yığmışam, rahat olması üçün. Çünki termoda yerim yoxdur. Gördüyünüz kimi skaterlərimi istəmirəm, göstərəm. Çünki dağılacaqdır. Bu belə. Novru skaterimdir, yeni skaterimdir. Bunlar isə gündəli skaterlərimdir. Burada isə aksesuarlarım var. Nə bilim, kitablarım olsun. Toyal bomlarımızdır. Gəldiyimiz yerlərin. İki dənə yerlərini, şəkillərini qoymuşam bura. Gördüyünüz kimi. Bura isə ən çox da yığıram. Şunurdu, telefon şeyləridir. Mikrofonumuz var, naşikimiz. Qutları bura yığıram ki, rahat olsun. Burada da albomlarım, karpikalarım. Belə bir şeylər yığmışam. Yəni, çox feş yoxdur burada. Bunu da özüm etmişəm. Dekor kimi baxa bilərsiniz. Maraqlıdır. Bunu dənizdən gətmişdim, qumu. Qumu dənizdən gətmişdim. Bunları isə balıq qulaqlarını isə dənizdən gətmişəm və belə bir dizayn etmişəm. Maraqlıdır. Bu qurbağadır. Deyilər ki, evə ruzi gətirir. Əslində, bunun ağızlarında pul olmalıdır. Qoymamışam. Hər səfə deyirəm, qoyum. Yadıma çıxır qoymamışam. Bu da gördüyünüz kimi bir dekor kimi düzətmişəm. Bu qədər. Bu pərdəmdir. Yəqin ki, pərdəmdə görürsünüz. Yaxından sizə göstərim. Bu da yəni eyni tondadır. Hamısını eyni tond eləmişəm. Bu divanım. Daha doğrusu kreslom. Bu paduşkaları yumru seçmişəm. Daha maraqlı görsənsin. Bu iki tərəfdə var. Biri bu tərəfdə, biri isə bu tərəfdədir. Bu divandır. Divan da başında gördüyünüz kimi ramka var. Jurnalikdir. Bunu da özümüz seçmişik, böyük etmişik ki, yəni rahat şəkildə burada qonaq gələndə qarşılamaq olsun. Çay olsun, dessert yeri kimi istifadə edirəm buranı. Burada da gördüyünüz kimi divan var. Belə. Burada kreslarım, burada isə stolum var. Belə bir böyük zalımdır. Qabələ də uzaqdan göstərim. Zalımın ölçüsünü dəqiq deyənmədəm sizə. Yəni, bildiyiniz kimi çox böyükdür. Belə göstərim. Bu qədər. Yəni, ev turu dediyim kimi YouTube kanalımda, videolarımda var. O hissəni göstərmişəm təmiz, nə var, nə yox. Buranı da göstərmişəm. İndi istədim, buranı bölüşəm. Burada bir çox bir şeyim yoxdur. Dediyim kimi oturub, oturacaq yerimizdir, belə deyim. Bu qədər. Hələlik, kanalıma abunə olub və like verməyi unutmayın.